bir neçə dəqiqə bundan qabaq danışdığım qızılın qiyməti ilə bağlı hazırda biz söhbət edəcəyik. UNEC-in professoru Elşad Məmmədovla birbaşa bağlantıda bizi gözləyir. Çünki təkcə qızıl qalxmayıb, platinin də, gümüşün də qiymətində cüzi artım var. Elşad bəy, efrimizdə xoş gəlmişsiniz. Təşəkkür edirəm, dəvətinizə görə. Bəli, Elşad müəllim, Rəhman da artıq qeyd etdi. Digər metallar da qızılın qiymətindəki artımdan sanki təsirlənirlər. Bu, əslində, dünya beynəlxalq aləmdə gördüyümüz bir şeydir ki, qızılın qiyməti bahalaşdıqdan sonra digər qiymətli metallar da eyni tendensiyanı izləyirlər. Biz ona görə əsas olaraq qızılın qiymətindən danışmağı istəyirik. Son illərdə güclü artımdan söhbət gedir. 3 dəfə, 4 dəfə qiymət bahalaşıb qızılın qiyməti və iyunun 4-ü ilə müqayisə edilir bugün ki qiymətlər və 27 manat artaraq bir unsiya üçün 3206 manat təşkil edib qızılın qiyməti. Bu bahalaşmanı şərtləndirən əsas amilləri gəlin əvvəlcə qeyd eləyə. Daha sonra növbəti dönəmlərdə hansı proqnozlar verilə bilər? Bu istiqamətdə də sizə bir çox suallarımız olacaq. İlk növbədə onu qeyd etmək istəyirəm ki, qızılın qiymətinin artırılmasının, artmasının əsas fundamental səbəbləri sözsüz ki, dünya iqtisadiyyatındakı dərin, sistemli və struktur və eyni zamanda kompleksli böhranla bağlıdır. Belə ki, ənənəvi olaraq dünya iqtisadiyyatında yüksək volatillik və qeyri-müəyyənlik olduğu şərtlər çərçivəsində məhz qızıla aparıcı ehtiyat aktivi kimi investorların marağı artır. Burada söhbət həm institusional investorlardan gedir, həm bütövlükdə dövlətlərdən gedir, həm özəl investorlardan gedir, fiziki şəxslər belə biz görürük ki, bugün aktiv şəkildə məhz qızıla investisiya aləti kimi istiqamətlənirlər. Bu, şübhəsiz ki, başlıca fundamental səbəb kimi dəyərləndirilməlidir, amma eyni zamanda sözsüz ki, biz dünya iqtisadiyyatında məşhur Bretton Woods razılaşması, sonra ötən əsrin 70-ci illərindəki Yamayka razılaşması və tədricən ötən əsrin 70-ci illərindən başlayaraq dünya iqtisadiyyatının bir ehtiyat valyutasına sökənməsi məsələsi gündəliyə çıxdı. Bu bir trend təşkil etdi və faktiki olaraq dollar dünya ticarətinin müxtəlif ekspert hesablamalarına görə 80%-ində iştirak edirdi ödəniş vəsaiti kimi və belə olan halda sözsüz ki, tədricən biz dolların bütün dünyada dəyərinin artımının şahidi olduq. İndi isə açıq şəkildə görünən odur ki, dollara istiqamətlənmiş investorlar fikirlərini ciddi şəkildə dəyişir və əsas investisiya aləti belə olan halda sözsüz ki, yenə də ənənəvi olaraq qeyri-müəyyənlik şəraitində qızıl olmalıdır. Ona görə də bax, bu amil mütləq şəkildə yəni, nəzərə alınmalıdır. Amma bir məsələ də var ki, ötən ildə koronavirusla bağlı olan sərt karantin şəraitinin Amerika Birləşmiş Ştatlarında başlamasından sonra və bütövlükdə Amerika iqtisadiyyatındakı böhrandan sonra 10 trilyona yaxın Amerika Birləşmiş Ştatlarında dollar emisiya edilib. Yəni bu sözsüz ki, dollar kütləsinin kəskin şəkildə artırılması deməkdir və belə olan halda görürük ki, nəinki qızıla, neftə də tələb artır, digər ehtiyat aktivlərinə də tələb artır və siz bir qədər öncə bildirdiniz ki, platin, gümüş, digər qiymətli metallar hamısında artıma doğru trendlər müşahidə edilir və bu da təbiidir. Çünki dollar kütləsinin həddən artıq bazara daxil olması istər istəməz bu ehtiyat aktivlərinə və ilk növbədə qızıla tələbin artırılmasına şərait yaratmalıdır. Elşad bəy, paralel aparanda nəyi görürsünüz, nəyi müşahidə edirsiniz? Azərbaycanda qızılın qiymətinin artımı dünya ilə müqayisədə, yəni dünyanın başqa ölkələri ilə müqayisədə eyni formada mı gedir bu artım, yoxsa bizdə biraz çoxdur? Xeyr, xeyr. Burada sözsüz ki, bir mənalı şəkildə eyni formada, eyni dinamikanın müşahidə edilməsini söyləmək mümkün deyil. Çünki yerli bazarların öz spesifikası var. Azərbaycanda son aylar ərzində məlumdur ki, karantin məhdudiyyətləri ilə bağlı həm işgüzar fəallığın azalması, həm də bir çox kütləvi tədbirlərin, o cümlədən toy tədbirlərinin, şənliklərin, xeyir işlərin keçirilməsində fasilə yarandı və bu sözsüz ki, qızıla olan tələbin
müəyyən qədər azalmasına doğru proseslərin gedişatını şərtləndirdi. Amma bununla belə yenə də sözsüz ki, dünyada baş verən proseslər son nəticədə Azərbaycan iqtisadiyyatında da öz əksini tapmalıdır. Ona görə də müşahidə etsəz, görə bilərsiniz rahatlıqla ki, son aylarda o qədər, yəni qızılın Azərbaycanın daxili bazarında qiymətinin dəyişməsinin bir şahidi olmurduq, amma bu son məhz həftələrdə karantinin bir qədər yumuşaldılması ilə bağlı, eyni zamanda kütləvi tədbirlərin keçirilməsinin mümkünlüyü ilə bağlı, müxtəlif çağırışların, anonsların verilməsi ilə bağlı canlanma var və bu da sözsüz ki, qızıla olan tələbin artmasına və deməli qiymətin də müəyyən qədər artmasına şərait yaradır. Amma eyni zamanda Azərbaycanda da yəni fiziki şəxslərdən başqa institusional investorlar da var. Azərbaycan dövlətinin özü də elə investordur. Çünki Azərbaycan biz bilirik ki, öz suveren qızıl valyuta ehtiyatlarının xeyli hissəsini qızıla istiqamətləndirir və bu nöqteyi nəzərdən Azərbaycanın özündə də qızıla tələbin artması bu şübhəsizdir və bu proses hesab edirəm ki, hələ dayanıqlı şəkildə davam edəcək və yeri gəlmişkən hesab edirəm ki, bizim hökumət də Dövlət Neft Fondu da məhz investisiyaların yerləşdirilməsi nöqteyi nəzərdən qızıla daha çox istiqamətlənməlidir və burada xüsusilə mən qeyd etmək istəyirəm ki, keçən həftə Peterburq Beynəlxalq İqtisadi Forumunda Rusiya Prezidenti Vladimir Putin Rusiyanın demək olar ki, Azərbaycan Neft Fondu ilə analog xeyli dərəcədə təşkil etdiyi fondunun, ehtiyat fondunun aktivlərində dolların sıfırlaşdırılmasını elan etdi ki, bir ay müddətində dollar sıfıra enməlidir aktivlərində Rusiyanın. Bu olduqca mühüm bəyanat və qərardır. Sözsüz ki, bu da bugünkü gün qısa müddətli bax, bu qızıla tələbin artması və qiymətinin qızılın sürtüylə də artmasında öz əksini tapır və hesab edirəm ki, yaxın müddət ərzində biz digər dövlətlərin də analoji qərarlarının şahidi ola bilərik. Elşad müəllim, çox zaman iqtisadçılarla danışarkən onlar qeyd edirlər ki, riskləri bölüşdürmək lazımdır, diversifikasiya mütləqdir və bir qədər pulunuz varsa belə onu eyni valyutada saxlamaq daha doğru olardı ki, onu müxtəlif valyutalarda saxlayasınız və burada qızıl çox zaman təhlükəsiz liman kimi çıxış eləyir. İndiki məqamda ola bilər ki, investisiya etmək istəyənlər var və onlar qızılın qiymətini izləyirlər, görürlər ki, qiymət bahalaşıb. Maraqlarını daha çox qızıla salsalar, məsələn, dollar yox, daha çox qızıl alsalar, sizcə uduşlu çıxarlar, həm təhlükəsizlik baxımından soruşuram, həm də qazanmaq baxımından soruşuram. Əslində bu çox mühüm məsələdir, siz toxunursunuz. Bugün bir çox investorlar kifayət qədər ciddi şəkildə qeyri-müəyyənlik içindədir və burada ən mühüm məqamlardan biri odur ki, biz həm istiqaməti şaxələndirməliyik, sizin də qeyd etdiyiniz kimi, həm də ki, konkret olaraq planları düzgün qurmalıyıq, yəni investisiyalar nöqteyi nəzərdən. Əgər siz uzun müddətli yatırım mənbəyi, yatırım istiqaməti axtarırsınızsa, sözsüz ki, qızıl bugünkü gün ən etibarlı ehtiyat aktividir. Çünki misal üçün hər bir, yəni istər dollar olsun, istər digər valyut olsun, qeyri-müəyyənlik şəraitində onların volatilliyi, yəni kursunun, məzənnəsinin dəyişməsi kifayət qədər yüksək ehtimalla proqnozlaşdırıla bilər. Qızılda isə sözsüz ki, sabitlik burada şübhəsizdir. Amma əgər siz bazarda, yəni qısa müddətli investor kimi iştirak edirsinizsə və hansısa bir qısa müddətli əməliyyatlar reallaşdırırsınızsa, onda sözsüz ki, qızıl sizə yüksək dividendlər verməyəcək. Çünki qızılla bağlı yatırımlar ənənəvi olaraq uzun müddətli yatırımlar kimi mümkünləşir. Siz həm dünyada, həm də Azərbaycanda, ölkəmizdə bu qızılın qiymətinə bağlı trendləri bir qədər şərh etdiniz. Azərbaycan müstəvisində təkcə ölkəmiz üçün və soruşduğumuz zaman bu sualın cavabı nədir? Çünki qeyd etdiniz ki, hər ölkənin özünə uyğun yerli spesifik xüsusiyyətləri olur. Hər ölkənin, məsələn, qızıl bazarının olsun, valyuta bazarının olsun. Bilirsiniz, spesifika sözsüz ki var, amma bir qədər öncə də qeyd etdiyim kimi dünyada baş verən trendlərdən Azərbaycan kənara qala bilməz. Əgər Azərbaycanda investorlar uzun müddətli və qısa müddətli belə
birdən-birə qəflətən yüksək mənfəət əldə etmək üçün yox, uzun müddətli etibarlı pul yatırımları istiqamətləri axtarırsa, sözsüz ki, qızıl burada ən optimal variant kimi qəbul olmalıdır. Yox, əgər siz hansısa qısa müddətli, bir ay müddətində, iki ay müddətində böyük mənfəət əldə etmək istəyirsinizsə, onda digər aktivlər var, rəqəmsal valyutalar var, kripto valyutalar var, o cümlədən bitcoin və s. Sözsüz ki, orada effekt qısa müddətli nöqteyi nəzərdən daha güclü olur. Amma orada itirmək ehtimalı da çox yüksəkdir. O, sözsüz ki, daha riskli aktivlərdir. Bunu da nəzər almaq lazımdır. Ona görə də mütləq şəkildə investisiyalar nöqteyi nəzərdən planlaşdırma düz olmalıdır. Əgər sizə rahat liman lazımdırsa ki, uzun müddət biləsiniz ki, sizin vəsaitiniz heç olmasa dəyərini saxlayacaq və bir qədər də artım verəcək, sözsüz ki, ən optimal istiqamət qızıldır. Yox, qısa müddətli şəkildə bazarda əməliyyatlar həyata keçirmək istəyirsinizsə, onda digər aktivlərə üst tuta bilərsiniz. Elşad müəllim, çox sağ olun, minnətdarıq sizə.